Bismillah, əssəlamu aleykum və rəhmətullah. Keçən bölümdə biz axşam zikrinin birinci hissəsini öyrəndik. Bu videoda isə digər iki hissəsinə nəzər yetirəcəyik. Zikrin ikinci hissəsi belədir. Lə iləhə illəllahu vahdəhu lə şərikə ləh. Biz artıq bunu bilirik. Lə iləhə ilah yoxdur deməkdir. İllə başqa, illəllah Allahdan başqa deməkdir. Vahdəhu, o təkdir. Lə yoxdur, lə şərik, şərik yoxdur. Ləhu ona, onun mənalarını verir. Ləhul mülku və ləhul həmdu. Mülk onundur və həmd onadır. Ləhu ona aiddir, onundur deməkdir. Əl mülku bütün mülk, hökmranlıq. Və ləhu və onadır. Əl həmdu bütün həmd və şükürlər. Ləhul mülku və ləhul həmdu. Və huvə alə kulli şeyin qadir. Və huvə və o alə üzərində deməkdir. Kulli hər mənasını verir. Şeyin isə şey mənasını verir. Kulli şey hər şey deməkdir. Alə kulli şey hər şey üzərində. Qadir, güclü olan, qadir olan deməkdir. Yəni, hər şeyin üzərində gücü, qüdrəti olan odur mənasını verir. İndi isə axşam zikrinə bir daha nəzər yetirək. Bu zikri üç hissəyə bölməklə öyrənə bilərsiniz. Əmsəynə və əmsəl mülkü lilləh vəlhamdülilləh. Birinci isə Lə iləhə illəllah vəhdəhu lə şərikə ləhu. İkinci isə Ləhul mülku və ləhul həmdu və huvə alə kulli şeyin qadir. Üçüncü isə Axşama çıxdıq, hökmdə Allahın olaraq axşama çıxdı. Allaha həmd olsun. Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. O təkdir, onun şəriki yoxdur. Mülk onundur və həmd onadır. O, hər şeyə qadirdir. Bu dərslik bu qədər. Növbəti dərsdə görüşənə dək. Daha çox dua və zikirlər üçün YouTube-da Bəyyinə kanalına daxil olun. Vəssəlamu aleykum.